Salam şagirdlər, Azərbaycan tarixi 11-ci sinif dövlət müstəqilliyinin bərpası. Müstəqilliyin bərpasına gedən yolda Heydər Əliyev 1991-ci il martın 7-sində Azərbaycan Respublikası Ali Sovetinin sessiyasında SSR-nin saxlanılmasına münasibət bildirilməsi üçün keçiriləcək Ümumi İttifaq referendumunda iştirakın əleyhinə çıxış etdi. Naxçıvan Muxtar Respublikasının Ali Məclisi martın 14-ündə keçiriləcək SSR-nin saxlanılması barədə referendumda iştirak etməmək haqqında qərar qəbul etdi. Heydər Əliyev bu zaman Naxçıvan Muxtar Respublikasına rəhbərlik edirdi. Bundan ruhlanan Azərbaycan demokratik qüvvələri bütövlükdə 14 mart referendumunu boykot etdilər. 1991-ci ilin avqustunda dağılmaqda olan SSR-nin mühafizəkar liderləri ölkə başçısı Qorbaçovu hakimiyyətdən kənarlaşdıraraq Dövlət Fövqəladə Vəziyyət Komitəsi yaratdılar. Lakin Rusiyada demokratik qüvvələr dövlət çevrilişinin qarşısını aldılar. Azərbaycanın hər yerində bu zaman mühafizəkarlara qarşı mitinglər başladı. 1991-ci ilin avqustunda Fövqəladə vəziyyətin hökm sürməsinə baxmayaraq Bakının Nizami meydanında və AXC binasının qarşısında miting keçirildi. Mitinglər zorla dağıdıldı. 1991-ci ilin avqustun 25-27-sində Bakının Azadlıq meydanında keçirilən mitinglərdə xalq nəyi tələb edirdi? Respublikadakı fövqəladə vəziyyətin ləğv edilməsini, Dağlıq Qarabağ Muxtar Vilayətində Azərbaycanın suveren hüquqlarının təmin olunması tələb edilirdi. 1991-ci ilin avqustun 30-sunda xalqın tələbi ilə keçirilən növbədən gənar sessiyada isə Azərbaycan Respublikasının dövlət müstəqilliyinin bərpa edilməsi haqqında bəyannamə qəbul edildi. Dövlət müstəqilliyi uğrunda mübarizənin genişlənməsi 1991-ci ilin sentyabrın 14-ündə Azərbaycan Komünist Partiyası fövqəladə qurultay keçirərək buraxıldığını elan etdi. Xatırladaq ki, Azərbaycan Komünist Partiyası 1920-ci ilin fevralın 20-sində meydana gəlmişdi. Bu hadisə ilə bağlı Heydər Əliyev öz çıxışında demişdir, biz artıq Sovet İmperiyasının Komünist Partiyasının dağılmasına şahidiyik, bizim Respublikamız Azərbaycan xalqının vəziyyəti daha çətin, daha ağırdır. Bunun əsas səbəbi Respublikada hökm sürən Azərbaycan Komünist Partiyasının diktatura rejiminin mürtəcə siyasəti və buraxdığı kobud, bağışlanılmaz səhvlərdir. 1991-ci il sentyabrın 3-ündə Heydər Əliyev xalqın israrlı tələbi ilə Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sədri seçildi. Heydər Əliyevin Naxçıvanda gördüyü tədbirlər nəticəsində Sovet ordusu hissələri Naxçıvandan çıxarıldı, Türkiyə və İran işgüzar səfərləri apardığı danışıqlar ilə Naxçıvanı blokada şəraitindən çıxardı, Naxçıvan aeroportu yenidən quruldu, Culfa və Şahtaxtı keçid məntəqələri inşa olundu. 1992-ci ildə Muxtar Respublikanı Türkiyə ilə birləşdirən və xalq arasında Ümid Körpüsü adlandırılan Sədərək Körpüsü mayın 28-də fəaliyyətə başladı. 1991-ci ilin oktyabrın 3-ündə ölkə prezidenti ilə Azərbaycan Xalq Cəbhəsi liderlərinin görüşündə Milli Şuranın yaradılması haqqında razılaşma əldə edildi. Bu zaman ölkə prezidenti Ayaz Mütəllibov idi. 1991-ci il oktyabrın 18-sində Azərbaycan Respublikası Ali Sovetin sessiyasında Azərbaycan Respublikasının dövlət müstəqilliyi haqqında konstitusiya aktı yekdilliklə qəbul edildi. Rayonlarda və şəhərlərdə icra hakimiyyəti başçısı vəzifəsi, dövlət katibi, dövlət müşavirləri vəzifələri təsis olundu və prezident idarəsi yaradıldı. Bugün bizim müzakirə elədiyimiz məsələ Azərbaycanın dövlət müstəqilliyi haqqında konstitusiya aktı xalqımızın taleyində, onun gələcəyində çox mühüm bir sənəd, çox mühüm bir qərar olacaq. Konstitusiya aktında qeyd olunurdu. Azərbaycan dövləti müstəqil, unitar və dünyəvi dövlətdir. SSR-nin Azərbaycan ərazisindəki bütün daşınar və daşınmaz mülkiyyəti Azərbaycan Respublikasının mülkiyyəti hesab olunur. Siyasi, iqtisadi və mədəni həyatını öz tarixi və milli ənənələrinə, ümumbəşəri dəyərlərə uyğun inkişaf etdirmək Azərbaycan xalqının inkar edilməz və bölünməz hüququdur.
Azərbaycan xalqı Azərbaycan Respublikası ərazisində və ondan kənarda yaşayan Azərbaycan dövlətinə və onun qanunlarına tabi sayılan bütün Azərbaycan Respublikası vətəndaşlarından ibarətdir. Siyasi hakimiyyət xalqa məxsusdur. Suveren hakimiyyət parlament, ali icra orqanı və məhkəmələr ümumi, birbaşa, gizli, bərabər səsvermə yolu ilə seçilmiş nümayəndələr vasitəsilə həyata keçirilir. Respublikanın ərazisi və sərhədləri toxunulmazdır. Təbii ehtiyatlar Azərbaycan Respublikasına məxsusdur. İqtisadi fəaliyyət bazar münasibətlərinə və azad sahibkarlığa əsaslanır. Qanunla müəyyən edilmiş hallardan başqa məcburi əmək qadağandır. Zəhmətkeşlərin qanunla tənzimlənən tədil hüquqları vardır. Konstitusiya aktında vətəndaşların seçib seçilmək, siyasi parti və birlik yaratmaq hüququ, respublikanı müdafiə etmək, öz gəlirlərinə müvafiq olaraq vergilər ödəmək, qanunlara danışıqsız əməl etmək, vəzifələri və s. təsbit olunurdu. Onda xahiş elərdim həm sədrdən, həm də ki deputatlardan bu məsələyə öz münasibətini səs vermə yolu ilə bildirsinlər. Sağ olun. Müstəqilliyin hüquqi cəhətdən möhkəmlənməsi 1991-ci il dekabrın 8-də Belarusun Brest şəhəri yaxınlığında Rusiya Federasiyası, Ukrayna və Belarusiya rəhbərləri Müstəqil Dövlətlər Birliyi MDB-nin yaradılması haqqında müqavilə bağladılar. Bununla da SSR-i beynəlxalq hüquq subyekti kimi tarix səhnəsindən silindi. Xatırladaq ki, İttifaq müqaviləsi 1922-ci ilin dekabrın 30-unda imzalanmışdı. 1991-ci il 29 dekabrda referendumla Azərbaycan Respublikasının dövlət müstəqilliyi haqqında Azərbaycan Respublikası Ali Sovetinin qəbul etdiyi Konstitusiya aktına Azərbaycan xalqı müsbət cavab verərək müstəqilliyə tərəfdar olduğunu bildirdi. 1992-ci ilin mayın 27-sində Milli Məclis musiqisini Üzeyir Hacıbəylinin, sözlərini isə Əhməd Cavadın yazdığı Azərbaycan marşını dövlət himni kimi qəbul etdi. 1993-cü ilin 23 fevralında isə dövlət gerbi təsdiq olundu. 91-ci ildə dövlət bayrağı, 92-ci ildə Azərbaycanın himni, 93-cü ildə isə dövlət gerbi təsdiq olundu. Beləliklə, Azərbaycan xalqı yaranmış tarixi şəraitdən düzgün və uğurla istifadə edərək 20-ci əsrdə ikinci dəfə öz dövlət müstəqilliyini elan etdi. Diqqətinizə görə təşəkkür edirik.